Azərbaycan Respublikasının üç rəngli bayrağı hər bir azərbaycanlı üçün müqəddəs, əziz və dəyərlidir. Elə Goranboy rayonunun Qaradağlı kənd sakini İlqar İsmayılov üçün də. Evinin dam örtüyünü Azərbaycanın bayrağı ilə bəzəyən Qarabağ müharibəsi iştirakçısı bununla bayrağımıza olan sevgisini nümayiş etdirir və gənc nəslə vətənpərvərlik ruhunu aşılayır. Birinci Qarabağ müharibəsinə həkim kimi könüllü yollanan İlqar İsmayılov Xankəndi istiqamətində gedən döyüşlərdə iki dəfə ağır yaralanıb. Vətənini, xalqını, dövlətini və bayrağını canı qədər sevən Molla ləqəbli həkim sonra yenidən cəbhənin qaynar nöqtələrinə yollanır. 5 illik xidməti dövründə yüzlərlə əsgər və zabitin yarasına məlhəm olan İlqar İsmayılov döyüşçü yoldaşlarının sağalması, həyata qayıtması üçün əlindən gələni edib. Goranboy rayonunun Qaradağlı kəndində yaşayan 58 yaşlı veteran vətəni olan sevgisi yaşadığı evin dam örtüyünə Azərbaycan bayrağını həkk elətdirməklə də bir üzə verib. Darvazanın bir tərəfinə indi hazırlatdırıram. Bir tərəfinə Türkün bayrağıdır, bir tərəfinə bizim bayrağımızdır ki, inşallah onları da mənim içimdən gəlir. Kimsə onu mənə deyə bilməz ki, mən vətənimin, elimin övladıyam. Bu mənim rəmzimdir, bu mənim həyatımdır, bu mənim gələcəyimdir. Azərbaycanın bütün xalqın gələcəyidir. Azərbaycanın yüksəkliyi, rəmzi, gözəlliyi, varlığı, gələcəyi, o inanırsan mən o bayraqla nəfəs alırım. Hazırda hərbi hissələrdə, ali və orta təhsil müəssisələrində könüllü olaraq hərbi vətənpərvərlik mövzusunda görüşlər keçirən Qarabağ müharibəsi veteranı gənc nəslin xalqa, dövlətə və Azərbaycanın milli atributlarına sevgi aşılamaqda davam edir. Vətənpərvər veteran bugün döyüşçü yoldaşları ilə bayraq günü münasibəti ilə kənd yolunda könüllü ağac əkmə kampaniyası da aparıblar. Yol kənarına çinar ağaçları əkib onların suvarılmasına təmin ediblər. Zülfiyyət Elmanqızı, Xaliq Qurbanlı, Goranboy.